Meryem'in 70 sayfalık defteri var. O sayfaları hansı yazı növü için istifadə etdiyini göstərən grafik düzəldib. Buna əsasən Meryem'in defterində neçə sayfa boş qalıb. Aşağıda Meryem'in indiyə kimi işlətdiyi sayfaları göstərən piktogram görürük. Amma bizdə Meryem'in defterində neçə sayfanın boş qaldığı soruşulur. Bunu tapmaq üçün ilk öncə Meryem'in defterinin neçə sayfalık olduğunu bilməliyik. Defterin 70 sayfalık olduğu deyilir. Bunda Meryem'in işlettiği sayfaların sayını çıxsaq, dəftərdə neçə sayfanın boş qaldığını tapa bilərik. Bunun üçün Meryem'in işlettiği sayfa sayını da bilməliyik. Bunun cevabını tam olarak bilmirik. Amma əlimizdə cevabı tapmaqda bizə yardımcı olacaq piktogram var. Piktogramda olan ən önəmli məlumatlardan biri ilə başlayaq. Piktogramda hər vərəq şəkli Meryem'in dəftərindəki iki sayfanı göstərir. O şiir yazmaq üçün dəftərindən əvvəl 2, daha sonra yenə 2, yəni ümumilikdə 4 sayfa istifadə edib. O dəftərindəki 2, 4, 6, 8, 10 sayfaya da hesabat yazıb. Hekayələrə baxsaq, Meryem'in çoxlu hekayə yazdığını görə bilərik. 2, 4, 6, 8, 10, 12, 14 sayfaya hekayə yazıb. 2, 4, 6, 8 sayfədə məktub yazıb və son olaraq o 2, 4, 6, 8, 10, 12 sayfədə gündəlik yazıb. Bunların cəmi ümumi işlənmiş sayfələrin sayıdır. Yəni şeir üçün 4, hesabat üçün 10 və s.-ni toplamaqla Meryem'in indiyə kimi neçə sayfə işlətdiyini tapa bilərik. Həmin ədədi bura yazıb, daha sonra tapdığımız ədədi 70-dən çıxıb Meryem'in dəftərində neçə boş sayfə qaldığını tapa bilərik. Gəlin hesablayaq. Şeir üçün 4 sayfə. Üstəgəl hesabat üçün 10 sayfə. 14 sayfə hekayə üçün. 8 sayfə məktub üçün. Və gündəlik üçün 12 sayfə. Bu ədədləri toplamaq üçün öncə təklikləri cəmləyək. 2 təklik, üstəgəl 8 təklik, 10 təklik edir. 10 təklik, üstəgəl 4 təklik edir, 14 təklik. Üstəgəl 0 təklik, yenə də 14 təklik edir. Və üstünə 4 təklik də gəlsək, 18 təklik edir. Üstə gəl, indi isə onluqları toplayaq. 1 onluq, üstə gəl 1 onluq, 2 onluq, yəni 20 edər. Üstə gəl əlavə 1 onluq edir 3 onluq və ya 30. 18 təklik üstə gəl 3 onluq və ya 18 sayfə üstə gəl 30 sayfə bərabərdir 48 sayfə. Meryem indiyə kimi dəftərin 48 sayfəsini istifadə edib. Əgər 48-i 70-dən çıxsaq, dəftərdə neçə boş sayfanın qaldığını tapacağıq. Cavabı tapmağın bir yolu böyük ədədə çatana kimi toplama əməlindən istifadə etməkdir. Yəni, dəftərdə neçə boş sayfanın qaldığını tapmaq üçün 48-dən 70-ə qədər saya bilərik. 48-dən 50-yə 2 sayfə, 50-dən 70-ə isə 20 sayfə var. Bunları toplayanda dəftərdə cəmi 22 sayfa boş qaldığını tapırıq.